بسم الله الرحمن الرحيم اللهم صل على الله محمد وآل محمد بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وحل العقدة من لساني يفقه قولي Allahumme ja'al li fihi naseeban min rahmatikal wasi'a wahtini fihi li barahinikas sati'a ah, wa khuz bi nasiyati ila marzatik al-jami'a ah, bi mahabbatik ya amal al-mushtaqin Allah'ın salamı olsun siz aziz, dəyərli, möhtəram biz izləyən tamaşaçılarımıza Allahınıza bir daha sonsuz həmdələr, sənalar, şükrər olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan bir ayın 9-cu günündə Allah ömrümüzdən möhlət verərək boynumuza sözün həqiqi mənasında minnət qoyaraq bir daha yenidən sizinlə qarşılaşmağa, bu rəhmət ayında ilahi söhbətlərə və günün dualarını sizinlə bölüşməyə bizə fürsət verdi. Bəli, bildiyimiz kimi əziz tamaşaçılarımız, biz mübarək Ramazan ayının gündəlik dualarının izahı haqqında, onun şərhi haqqında danışırıq. Bu gün sizinlə 9-cu günün duası haqqında məsulumlarımızdan bizə bu günümüzə gəlib çıxan Günün duası haqqında danışacağıq. Hər duada olduğu kimi, bu duada da bir günün duasında Allahdan biz bir neçə dua edirik. İlk olaraq Allahumme ca'al li fihi nisiban min rahmetike al-vasi'a. Ey mənim Allahım, mənə bu gün öz geniş və vəsətli rəhmətindən pay ayır qismət etdiyə söyləyirik. Vahhtini fihi li barahinek asati'a. Ey mənim Allahım, məni öz məhəbbətinlə vahhtini fihi li barahinek asati'a. Allahdan istəyirik ki, qüdrətli dəlillərinlə məni hidayət etdiyə Üçüncü hissəsində: "Vaxuz binasiyeti ila marzatikel cameati bi mahabbatik ya emel el mustaqin." Məni öz məhəbbət istəyinlə öz bütün dəlilərinlə öz razı saldığın, razı qaldığın əməllərə müvəffəq etdiyə Allahdan istəyirik. Baxsaq biz günün duasında Allahımızdan 3 dua istəyirik. İlk olaraq, Allahumma ij'al li fihi nisiban min rahmetikal vasi'a. Ey mənim Allahım, bu gün öz geniş, vüsətli rəhmətini mənə qismət etdir. Bu 1. İkinci hissəsində wahdini fihi li barahinikas-sati'a. Ey mənim Allahım, bu gün məni qüdrətli dəlillərilə hidayət et deyə istəyirəm. 3-cü duamızda: "Vaquz binasiyeti ilə marza tikal cəmiəti bi məhəbbətikə ya əmləl-müştaqîn." Məni öz məhəbbət istəyi istədiyin əməllərin hamısına, yəni o əməlləri ki sən istəyirsən, məni ona müvəffəq et ey istəklərin yüksəyində duran ya arzU edənlərin istəyənlərin arzusu olan Allah. Baxsaq əziz tamaşaçılarımız, ilk cümləsində biz Allahdan Allahumma cə'al li fihi nisiban min rahmetikal vasi'a kəlməsindən Allahın sonsuz rəhməti var. O qədər rəhməti ki, hətta bizim düşüncəmizin fərqində durar. Elə Allahunurrahmun rahimin. Mehriban və bağışlayanların ən mehribanı, ən mərhəmətlisi olması hər kəsə bəllidir. Biz nə qədər günah etmiş olsaq belə Allahın rəhməti bizim günahımızdan daha böyük, daha əzəmətlidir. Və hətta bunu eşitmiş olarsınız Allahın rəhməti ilə bağlı İmam Cafer Sadiq əleyhissalamlar nəql edirlər ki, həzrət buyurardı ki, Allahın 100 rəhməti var. Onun birini bu dünyada, 99-unusa axirətdə verər, əta edər deyə. Birini bu dünyaya vermiş, 99-unusa axirətə saxlamış. Baxaq Bu günləri atanın oğla, oğlunun ataya və atanın bütün övladlarına bacı ilə qardaş, qardaşla bacı, əmi, dayı bütün bu sevgilər, bu məhəbbətlər, bu nəvazişlər yalnız və yalnız Allahın bir rəhmətin sayəsində baş vermiş. Yəni insanların bir-birinə bu qədər məhəbbətli olması, şəfqətli, qiymət dəyər verməsi bir rəhmətin sayəsindədir. İndi bir düşünün. 99 rəhməti olan yerdə nələr baş verər? Bəli, Allah sonsuz rəhmət sahibidir. Amma çalışaq biz də Allahın rəhmətindən sui-istifadə etməyəyin. Üzərimizə düşən bəndəçilik borclarımızı, bəndəçilik vəzifələrimizi tam dürüst yerinə yetirək. Odur ki, duada buyurur: "Allahumme cə'al li fihi nəsiban min rahmetikal vasi'a." Ey mənim Allahım, bu gün mənə öz geniş və rüsqətli rəhmətindən pay ayır. Mənə nəsib etdiyə Allahdan istəyirik və ikincisində buyurur: "Waqtini fihi li barahinak's sat'a." Ey mənim Allahım, bu gün məni qüdrətli dəlillərinlə hidayət et. Baxaqın əziz tamaşaçılarımız, sözün həqiqi mənasında hər bir yerdə, yer üzərində Allahı tanımağımız üçün dəlil və sübutlar var. Amma yetər ki, biz yəqinə halinlərnə olaq və ibrət götürənlərdən olaq. Allah təala buyurur: "Və fil arzi ayatun lil muqinin." Yer üzərində məni tanımaq istəyənlərə, yəqin edənlərə dəlillər, sübutlar var. Hətta Sədi Şirazının Gülistan əsərində belə bir beiti var: "Hər qial hi ki az-zəmin ru'yət vahdahu la şərika lah quyət." Hər bitki ki yerdən çıxır, "Hər qial hi ki az-zəmin ru'yət vahdahu la şərika lah quyət." Allahın təkliyini, tovhidi təsdiq edir. Ərəbi bilən əzizlərimiz bilir, ərəb əlif başında lə hərfi, lə, lə ilahə illallah. Yazı qaydası 2 haçalı. Bəli, əlif və ləmdən ibarətdir. Və baxsaq, yerə düşən bütün bitkilər yeyiləcək və yeyilməyəcək. Yerdən çıxan bütün bitkilər ilk öncə İççi qolağlı, yəni iki haça, həmin o gövdəsi yerdə iki yarpaqçı, həmin lənin işarəsidir. Harqiyal ki əzəmin ru'yət, hər bitki ki yerdən çıxır, yerdən çıxan bütün bitkilər vahdehu la şərikə lähu yəni əsl həqiqətdə Allahın təkliyini, Allahın həqiqi varlıq olduğunu isbatlayır. Baxsaq Yəni bu kainatı yaradan bir Allah var deyə, o bizə işarələr və müəyyən bir yollarla ona çatmaq üçün ibrət götürəcəyimiz, ibrət alacağımız hadisələri bizim qabağımıza çıxarır. Amma xoş o şəxsin halına ki, o yəqin əldə ediləcək nələrsə ibrət kimi götürüb və öz həyatında dönüş edib, tövbə edib, etdiyi əməllərdən istighfar edib, Allah'a dönsün və qayıtsın. Bəli, ikinci hissəsində buyururuq: "Vahdinin fihi libarahin kasata". Ey mənim Allahım, bu gün məni tutarlı o qüdrətli dəlillərinlə öz tərəfinə yönəldir. Özünə hidayət etdiyə Allahdan istəyirik. Və üçüncüsündə buyurur: "Və xuz binasiyəti ilə marza tik elcəmeə bi mahabbatik ya eml elmustaqin. Məni öz məhəbbətinlə istədiyin əməllərin hamısına müvəffəq et." Yəni o əməlləri ki sən istəyirsən, məni onların icrazına, onu həyata keçirən o əməli yerinə yetirəm qulların sırasında et ya əməlel-müştaqin ey istəklərin yüksək arsında olan Allah baxsaq sözün həqiqi mənasında bu 3-cü hissəsində ki biz Allahdan istəyirik məni öz məhəbbətinlə istədiyin əməllərin hamısına müvəffəq et Allah insanı yaradarkən Ən ali hədis üçün yaratmış. Amma çox xəfsuslar olsun ki, insan Allahın ona verdiyi nemətlərin qarşısında nankördür. Qurani-Kərimdə Ədiyə surəsində, Qasanatlar surəsində Allah Taala nə buyurur? İnnel insana li rbbih lekunud və innahu ala zalike leşehid. İnsan öz Rəbbinə qarşı nankördür və özü də buna şahiddir. Sözün həqiqi mənasında Allahın bizə verdiyi nemətlərin qarşılığında biz ona layiqincə şükür etmirik. Və şükür etmirik qalsın bir yana, hətta bəzilərimiz və bir çoxlarımız deyərdim, Allah'a rüscan edərək nankörlük edir. Və burada da Allahdan istəyirik və xuz bi nasiyati ila marzatik al-jamiati bi mahabbatik ey mənim Allahım məni öz məhəbbətinlə istədiyin əməlləri yerinə yetirən bəndələrdən qərar verdiyəyik Allahdan istəyirik bu çox mühümüdür Biz onsuz da həyatımızda müəyyən əməllər edirik amma Allahın dediyini etmiş olarıqsa daha faydalı ömür sürmüş olarıq, daha mənalı, daha yadda qalan bir ömür sürmüş olarıq və o səbəbdən də əziz tamaşaçılarımız, biz çalışmalıyıq ki, Allahın bizə verdiyi bu ömürdə Allahın razı qaldığı işləri görək və onun sonunda razı olduğu qullarından, bəndələrindən olaq. Və bu dünyanın Bir sonda hesab kitabının olacağını etiqad edək. Bu aqilsizlik olar ki, belə bir misal vuraq. Düşünək ki, sən bir ev tikirsən, ev hazırlayırsan, vurub bitirdikdən sonra od vurub yandırırsan. Nəticə itibarı ilə, yəni öz əməyini hədər edirsən. Aqli və düşüncəsi olan insan əsla bunu etməz və insan qalıcı olduğu yerdə müəyyən işlər qurur. Misal olaraq biz otelə və ya xodda harasa bir səfərə getdikdə həmin yerdə biz abadlıq işləri ilə məşğul olmuruq. Çünki oranın müvəqqəti olduğu və orada qalıcı olmadığımızı düşünürük. İnsan bu dünyada öz evində, öz yaşadığı, mülk saldığı yerdə uzun sürərlə qalacağını düşünürdüyü işlər görür. Yəni səfərə nisbət bunun zamanı uzundur. Və əsl həqiqi qalıcı bizim yerimiz axirət olduğu üçün necə biz müvəqqəti evlərimizdə yaşamımız üçün tədarüq görürük, hazırlıqlar edirik, bir para işlər görürük və axirət üçün də biz gözəl Xeyrli aməllər edərək Allahın razı qaldığı qullarından olmalıyıq. Ona görə də duanın 3-cü hissəsində buyurur: "وخُزْ بِنَاصِيَتِ إِلَى مَرْضَاتِكَ الْجَامِعَةِ بِمَحَبَّتِكَ يَا أَمَلَ الْمُشْتَاقِينَ". Ey mənim Allahım, məni öz məhəbbətinlə istədiyin aməllərin hamısına müvəffəq et. Yəni o əməlləri ki sən məndən istəyirsən, o gücü, o qüvvəti ver ki, mən o əməlləri edim və sonda sən məndən razı qalasın. Allahdan diləyək bu günün dualsında etdiyimiz duaları hər birimizin haqqında keçərli qərar versin. Amin ya Rabbi, amin.